Deməli, bugünkü məhkəmə prosesi elə deyilən vaxtda başladı və məlum oldu ki, Kamal Abdullahın vəkili də gəldi və proses getdi. Yəni, hakim Səadət Səlimov yanılmıramsa, hakim işi hazırlıq iclasını keçirdi, işi baxışa təyin etdi və biz də təbii ki, sözlərimizi dedik. Amma mən yenə də belə bir dəqiq, bir qəti bir fikrə gələ bilmədim. Çünki yəni, qarşı tərəfin nə istədiyini biz açıq şəkildə bilə bilmirik. Yəni, gah deyirlər bizim heç bir iddiamız yoxdur. Gah deyirlər ki, az qala bizim oyunumuzu atırlar ki, elə bu məhkəmə iddiasının səbəbkarı sizlərsiniz. Amma elə deyil, elə də olmadı. Mən də tələb elədim, xahiş elədim ki, əgər qarşı tərəf iddiasını geri götürərsə, biz öz adımızdan, yəni Xural qəzetinin adından, məlum oldu ki, tərəflərdən biri birinə qarşı iddiasını geri çəkiblər, Vüsalə Ağabəyli xanıma qarşı iddialarını götürüblər və bura qarşılıqlı şəkildə Elçin bəy də Vüsalə xanımın təmsilçisi idi, o da dedi ki, biz də götürürük. Yəni o məsələ o hissədə həll olundu. Bizə də dedi, heç bir problem yoxdur, biz mətbuatı cəzalandırmaq istəmirik və o götürsün, biz də götürək. Mən dedim, yox, əgər iddianı siz veribsinizsə, siz götürün. Çünki bizim başqa bir seçənəyimiz qalmır axı. Və dedilər, biz bütün yazıları universitetin səhifəsindən silməyə hazırıq. Güya bizim haqqımızdakı yazıları, filanları. Belə, məhkəmə baxışa təyin olundu. Fevral ayının 13-də, saat 11-də proses davam edəcək. Vəkil də dedi, mən gedəcəm, Kamal Abdullah ilə danışacağım. İddianın geri götürülməsi məsələsini həll edəcəyik. Mən də orada bir də bəyan elədim ki, bizdən iddianı geri götürsəz də biz nə Pərin xanımı, nə də Elm xanımı dəstəksiz qoymayacaq. Çünki bizə yaraşmır da. Və çalışsınlar ki, öz əməkdaşlarından dil tapsınlar, öz əməkdaşlarından prosesi yoluna qoysunlar. İndi qalan da gələn ay fevralın 13-də yəqin biləcək. Sizin Yəni, məhkəmədə sadəcə bizim üstümüzü atmaq istəyirlər ki, biz başlamışıq sanki məhkəməni. Elə bir ki, biz başlamış kimi belə bir hava kimi var idi. Belə bir şey elədilər ki, yəni sanki biz başlamışıq, amma əvəz mənim xatırlatdı ki, onlar məhkəməni, iddianı onlar veriblər, biz də qarşılıqlı iddia vermişik. Amma deyirlər ki, siz qarşılıqlı iddianızı götürün, biz götürək. Yəni, bu mən bir hiss elədim ki, Kamal Abdullah Dillər Universiteti iddialarını geri götürmək istəyirlər, amma nəsə tərəddüdləri var. Ona görə də biz indi heç də deyə bilmərik. Ayın 13-ü gəlsin, biz qarşı tərəfə baxaq, görək vəkilləri hansı qərarı verəcək. Ondan sonra da biz ona müvafiq olaraq da qərar verəcək. Təşəkkür edirik, sağ olun.